Ha, indi geldi polis. Yox, yox, bu yerdə qapıda polis var. Qoymurlar da qapılaşmağa. Qapını bağladılar polis. Qoymurlar buna istərsə. Bir də bir qapını buraxın. Mənim əlimdən heç nə yox. Bir də qapını buraxın, zəhmət olmasa. Siz kimsiz? Ay qardaş, qapını buraxın deyir. Siz kimsiz? Qapını buraxın. Siz qapını buraxın. Siz qapını buraxın. Siz qapını buraxın. Siz qapını buraxın. Gəlin, gəlin. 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 Şey adına siz gəlin danışın da şey yeri də bizə görə vəziyyətlər burada. Bax, götürəcəm. Ha, amma yəni bu deyək ki, şey. Getmə də, polis bastı. Yəni getmə, girin də içəri, gəlin içəri qapını bağla. İçəri girin, çalır. Deyir ki, çəkilişi dayandır. Mən də dedim mən heç nə eləyə bilmərəm. Şuraxam sənə də deyir ki, çəkilişi dayandır. Deyirəm mən heç nə eləyə bilmərəm. Bir iki nəfər deyir ki, orada mən deyəm ki, dayandır çəkilişi. Deyir ki, aşağı düşə bir söhbət edək. Kimdir? Gələn kimidir? Sahə rəisimiz. İki nəfər də orada mülki geyimdə dayananlar var. Məlumdur məsələ, istəyirlər yəqin məni götürsünlər. Gəlsinlər, gəlsinlər, girsinlər içəridə, evimdən götürsünlər, aparsınlar. Şu aşağı biz şura xalaq. Biz də gəlirik də, yəni nə olar, nə olmaz. Yox, yox, düşmə, düşmə, get, düşmə, düşmə, düşmə. Getmir. Gəl, sən qal içəridə. Yox, yox, imaq getsin, getməsə. Yox, başqa heç kim getməsə, yəni, belə deyək, biz qarantiyyədə, qardaş. Yox, lazım, görə, qardaş, qoy gəlsinlər, içəri girsinlər də, nəyə görürsün, getməliyik, nəyə görürsün. İçin gözlə. Bizdən düşürəsən. Yox, lazım deyil, deyək. Yox, yox, keç onu. Ay, sən keç oturur. Sən keç çıxma da. Getmə də, sən akşi, getmə də. Getmə də. Ay, şəhət sən, onsuz da bu, yəni olacaqsa da olacaq da, yəni tutacaqlar, samız da tutacaqlar. Ay, şəhət, otunda, gəlsin. Sən biraz sədur ol, yəs. Abı qaldı. Hayda. Bütün nə düşürsün, qoy, gəlmək istəyir, qoy, çəkdən gəl. Ha, tamam, tamam. Neyse, oturaq onda, samız. Çox basılır. Yəni, eləyir, qoy, çıxın, qoy, çıxın. Şurax ala, keç ələksin. Keç ələksin, rahat ol. Şəhələ, bəlkə canlı yanı dayanır, dayandırın, dayandırın canlıya. Ay qızım çəkmə. Ay bibi nə bilim, mən nə bilim polis çağırır. Şuraxala kes uzan. Ay şuraxala kes uzan. Oradan sərin su zad gətirin də bir stəkan. Üzünə başını çiləyək bunu. Hey, stolu çəkin biraz bu tərəfə. Uşaqlar yatmayın, uşaqlar. Stolu biraz çəkin bu tərəfə. Gəlin kömək eləyin. Gəlin, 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 durun, durun, durun. Gəlin, kömək eləyin. Yaxşı da səndəki, nə olur baxdın? Bunlar da gəlir. Turqut, polis gəlib evə, səni yığaranda sonrasına. Şuraxalan vəziyyəti pisdir. Yox, yox, şuraxalan. Təsir normallaşmalıdır. Polis. Nədir, neyin insanı? Polislər qapıdadır. Şey çağırın, biz qora çağırın gəlsin. Şura xala, bunlar döyürlər qapını sırsan.
Aşağı sesini. Aşağı sesini. Aşağı sesini. Aşağı sesini. Aşağı sesini. Aşağı sesini. Aşağı bu özü yazıp kabul ettiniz. Siz bizi öldürmemiş, el çekmeyesiniz. Yani burada kimse ölçün, el çekesiniz. Hanım, resmi kaydı da. Polis idaresine de. Resmi kaydı da. Hangi polis idaresine? Yazdı bu. Bakı baş polisi yazsın. Neye göre çağırırsınız polise? Yoldaş polis, neye göre çağırırsınız? İzah olmaz olmaz. İşte bura kabul ettim yazın. Bize verin, bunu da götürün. Bunu da verin sonra. Buyurun. Kiyasi bırakın. Yok, yok. Altın boş çay, boş polis de resmi buluyor, tutulmuşsunuz. Tamam, kalkan değilsin diye. Kes. Səbəbi niyə göstərməmisiniz? İki nəzdir burada? Hansı səbəbə dəvət? Səbəb niyə göstərməyib? İbrahim. Yox, misal hər olmamalıdır. Orada qara bir yəni, orada durmuş. Yəni ki, gətirəmsiniz daha dəvət nə üçün dəvət edirsiniz? Nə üçün aparırsınız? Nə üçün səbəb? Nə üçün çağırırsınız? Əsaslandıra bilərsiniz? Əsaslandıracaqlar. Yox, səbəbsiz. Beşinci polis şöbəsində. Burada Nizami rayonu. Bəli. Hara aparırsınız? Biz aparmırıq. Özü gedə bilər. Onda siz onu çağırmırsınız hazırda. Biz çağırış vərəqəsini verib gedirik. Kim göstərişi veribdir? Onun sizə heç bir adət yoxdur. Yəni gələrsiniz açmamalısınız. Heç bir səbəb göstərmirsiniz amma. Səbəb göstərilib. Heç bir səbəb göstərilməyib. Sadəcə sağ içində gəlmək olduğu yazılıb. Yəni bunu çəkməsəm nə olacaq? Rol çəkməyə bilər. Çağırış vərəqəsini qaytarsın. Şura xala, rol çəkməyə bilər deyirlər. Rol çəkməyə bilərsiniz. Rol çəkməyə bilər. Rol çəkməmək olar üçün alət olur. Oradan. Bəli, siz niyə giyinirsiniz? Aha, biz gəlib dəyəcəyik. Qol çəkirsiniz. Bilmirəm. Qoy gəlsin, qoy gəlsin. Niyət. Niyət. Da. Bayramı da görüşürüz. Adam bunu duvarına gəlsin. Так. Да, с 16 до 18. Gələcəkdə bu kimi cinayətlərdə bir daha iştirak etməyəcəksiniz. Amma bu fərziyyətdə dəqiq demirsiniz ki, nəyə görə? Zəhmət olmasa bizim vərəqəni qaytarın. Yəni Şura xanımdadır. Valideynlərimiz. Başa Şura xanım sizi imzalamalıdılar ya yox? Ну, думаю, не знаю, вот сейчас. Это диета. Ancaq imza var. İmza var, möhür yoxdur. Şəkilini çəkmək. Aha. Siz kronkaya qoyun bu dəqiqə. Rəsmi çağırış verirlər. Saat 4-dan 6-ya qədər baş polis idarəsindən çağırırlar. Gəlsin vaxtı olacaq ondan getməyə. Aha, aha, aha. Okey. Aha, deyə bilər, aydındır. Yəni, aha, aydındır. Aha, aydındır. Oldu.
Oldu. Oldu, bir dakika. Bir dakika. Aha, okey. Ne derler? Başın ne der? Vəkil belə deyir, biraz konfidensialdır, mən onu... Salam, siz hansı tərəfdəsiniz? Bu, yasa çağırış gəldir əsində, saat 4-dən aldı. Nə biz özümüz gedirik? Piyaz. Özümüz gedirik maşından. Sən kim gəl gələcək? Hə, bir yerdə gəl. Gəl, götür. Qol çək. Hə? Bir olan sən adını. Yəni, hə. Nə qol çək? Bilmirəm, hasına qol çək. Öyə gələcək. Qəbul etdir. Götür, hə? Rəsmi bulan. Yox, rəsmi bulan qudur. Gör, deyir ki, hasan. Çalış verə qəşib. Piyaz, qol çəksən mi? Həzir Beyli xanım. Yenə vacib deyil, yəni fərqli adi kol, prosedurdu. Kol 8. Tarix saatı bu. Yaz, tarix sən yaz. Sən yazdın, saat da yaz. Tarix sən yaz. Saat mı çəkəsin? Gün 3-üdür, hə? 15 ökdür, 3-üdür. Qabağımdan da 3-üdür yazarsın. Yolmaz, bura. Qabrı. Yəni, hə. Kol 8 yaz. Zibeydə xanım, 25-ci polis bölməsinin rəisi Bakı şəhər. Dövlət baş polis idarəsinə çağıra bilər. Ha, okey. Oldu. Çağıra bilər daha mən yaxşı. Aha. Tür, əlbisə bir dən, o sənə çəkək. Sözün açığı qərar... Gedirsən. Gedir, nəsə? Gedir. Gedir, qiyasını aparır. Gedir. Hə, gedir. Hə, Samir bəyə gedir. Samir bəyə gedir. Adam çox olsa bilmir. Samir. Ayaqsız olmaq. İki dəyə yer olsun. Ulan kağızını verin. Verirəm. Buyurun. Düşə bir aşağı. Siz heç bir səbəb göstərməyiniz kağız. Bütün... Biz özümüz gətiririk. Bəli, olur. Biz gətiririk. Həzir Beylə xanım. Bəlkə... Həmən aparaq. Bəlkə siz də gələsiniz. Qoyuşdur. Yo, yo, yo. Baş şəhər baş polis idarəsi. Yo, onun qabağında görürsən. Hə. Hə, xoş gəlsin. Hə, gəlin, hə, gəlin. Sevda xan, bu qasanındır. Hə, mənim. Boş polis idarəsi. Qoruq ama. Biz bir də deyim, mən gəlirəm, mən sizə gəlirəm. Bəlkə. Etsin yoldaşan. Bir dən bax istəyir. Bəlisən, səfərdə pozitif bitməsi bir yoldaşan. Yox, şeydən Thank you.
Hanı ki ya? Hanı biz aşağıda. Şöyle düşür aşağıda. Biz aşağıda Bir tane gel de. Sen gelirsin. Siz gelin ya. Bir dakika. Şurada da gelsin. Siz ne? Ben geleceğim. Ben gelin. Taksine gelin. Yasin'e düşmüşler. Bak çağırdılar. Çağırdılar. Resmi çağırdılar. Bak ya. Resmi çağırsınlar. Ben de gelirim. Ne olacak sence bundan sonra? Ne olmalısı olacak. Ne bileyim ben. Bilmiyorum. Neye göre çağırdılar orada diyecekler. Yəqin qanuni olaraq deyilməyə bir şey yoxdur. Yəni heç bir səbəb arxası... də göstərməyiblər heç. Yox, səbəbi orada göstərəcəklər. Qanuni olaraq bir şey yoxdur. Yəni pərdə arxası şeylərdir, yəqin orada danışacaqlar. Yəni mən bunu... Bu mən istəmirdim, ümumiyyət. Heç mənə lazım da deyildi. Başa düşün, necə yəni lazım deyildi? Yəni ki, bunun belə bir şey olsun ictimaiyyəsi. Sadəcə, Bayram Məmmədovun vəziyyətindən sonra mən bu cür eləməyə bilməzdim. Hə, gəlin, xayiş eləyirik, filan, filan, filan. Yəni, mən bilsəydim ki, onlar orada... Mən haradan bilə bilərəm ki, analoji vəziyyət yaşanmayacaq? Haradan bilə bilərəm? Və mən bunu istəmirəm. Kim istəməlidir ki? Niyə bayram o cür vəziyyətə salınmalı idi? Niyə? Nəyə görə? Və mən bunu eləməyə bilməzdim. Hə, indi onlar da dirəşdilər ki, yaxşı, indi belədir, deyirsən, rəsmi sənə, biz də rəsmi sənə çağırarıq. Çağırın da. Rəsmi çağırıcı mənə gəlir. Heç bir səbəb deyilmir, amma hələdir. Yox, orada deyirlər də. Bayramı necə saxlamışdılar? Bayramı da elə-belə, yolda uğurlamayıblar, nə filan, gəliblər evindən, gəl-gedək söhbət eləyək. Eyni bu cür vəziyyət, eyni situasiya olur. Ha, gedək sən polis idarəsinə. Bayram elə biz... Buraxılan səhərsi günü onu çağırmışlar polis idarəsində. İndi biz Bakı şəhər baş polis idarəsindən gedirik. Bilmirəm nə əsas göstərəcəklər, nə inəmişəm deyəcəklər. Nə inəmişəm ki, yəni, hə, həbsdən təzə çıxmışam, hə, Facebookda nələsə yazmışam ona görə. Əgər onlarda qanunu bir əsas varsa desinlər ki, bunu filan şeyə görə. Bilmirəm. Yəni, nə istəyirlər eləsinlər artıq. Yəni, belə onsuda nə istəyirlərsə eləyirlər də. Orada da qanun əsas göstərəcəklər, göstərməyəcəklər, mən bilmirəm. Bizi onu biləm ki, mən heç dinləməmişəm. Heç bir qanun pozunu seləməmişəm.
Çağırdılar laf yaxşı. Rəsmi çağırdılar laf yaxşı. Mənə görə. Başqa işdə. Gələk sözlərini desinlər. Mən deşəcəyim.